Yeni arfoqrafiya lüğəti nəşrə hazırdır və bu arfoqrafiya lüğətinin nəşri sentyabr ayının sonunda yekunlaşacaq. Bunu Azərbaycan Milli Elmlər Akademiyasının Nəsimi adına Dilçilik İnstitutunun direktoru akademik Məfsun Nəğisov deyib. Akademik bildirib ki, bu nəşrə heç bir lüğətdə yer almayan sözlər də daxil edilib. Lüğət sentyabrın 15-də nəşriyyata təhvil veriləcək. Çap olunacaq arfoqrafiya lüğətinə yeni sözlər əlavə edilmişdir. Məsələn, postpandemiya sözü heç bir lüğətdə yoxdur. Ləxsətimizə yeni gələn sözdür. Pandemiya sonrası mənasını verir. Heç bir lüğət düşməyə sözlərdən biri, sağollaşmaq sözü məhz onun seçmə ilə daxil edib. Amma o da ümmi işlək sözdür. Selfi, özçəkim sözləri də çox işləndən sözlərdəndir ki, onlar da yeni ləşirə daxil edilib.